Mən Hadiyev Nüsrəddin Rəşid oğlu, özüm Şuşa rayon Qucura kənd sakiniyəm. Problemin ondan ibarətdir ki, bacı, mən 2018-ci ilin aprel ayının 21-də Kamal Abdullayev adına klinikada əməliyyat oldum. Mənim getdiyim əməliyyat qalıb bir tərəfdə, Kamal Abdullayev mənim başqa yerim əməliyyat edib. Plus, mən elə bir ki, xəstəxanaya gedəndə bizim danışığımız belə oldu ki, mən bir həftə xəstəxanada yatmalıyam, ödədiyim pulun içində mənim orada davam dərmanımda o pulun içində olmaq şərti ilə. Şənbə günü axşam saat 5-6 radələrində mənə əməliyyat elədi. Səhər bazar günü məni saat 2-3 radələrində xəstəxanadan çıxartdı. Mənim bununla bağlı bir dənə reportajım var. Bu, demişəm, indi mənim bunu qısaldıb, bundan sonrakılara keçmək istəyirəm. Budur, 1 il 4 aydır ki mənim məhkəmə prosesim gedir. Mən bu adamı vermişəm məhkəməyə. 4 aydır, 1 il 4 aydır məhkəmə prosesim gedir. Biri 8 ay yarım Nəsimi rayon məhkəməsi mənim başıma oyun açıb. İndi də oradan da aldım, verdim apellyasiya məhkəməsinə. Bu da hardasa bir 7 ay içində 8 apellyasiya məhkəməsi mənim yuyada 2 dənə təcili əməliyyata ehtiyacım olmasına baxmayaraq. Özləri də ekspertiziyaya rəy verib ki, bu adamın 2 dənə təcili əməliyyata ehtiyacı var. 2 dənə təcili əməliyyata ehtiyacım olmasına baxmayaraq, mənim işimə baxılmır. İndi də budur, 7 ay yarımdır. Apellyasiya məhkəməsi mənim işimə baxır. Mənim qanuni şəkildə ekspertiziyalıq bir işim yoxdur. Mənim şikayətim ondan ibarət olubdur ki, mən Maya kanalı ilə bağlı getmişəm Kamal Abdullayevin üstünə. Bu da gətirib mənim sizi kisəmlə daşı götürüb, əməliyyatı sona çatdırıb. Özləri o oldu ki, nikapını yıxdırar ekspertiziyanın rəisi Ziya müəllimin üstünə. Həqiqətən elə Ziya müəllimin üstünə yıxılas adamdır. Ziya müəllim durub bu bandit həkimlərin arxasında, tüm bir cinayətkar həkimlərin arxasında duran ekspertiziyanın rəisi Ziya müəllimdir. Ziya müəllim mənim budur başıma. 1 il 4 aydır açılan oyunun səbəbkarı da elə Ziya müəllimdir. Ziya müəllim kimi banditlər, cinayətkarlar, Kamal Abdullayev kimi banditin cinayətkarın arxasında durmasa, bu millətin başına bu oyunda açılmaz bacı. Onun səbəbkarı Ziya müəllimdir. Ona görə odur ki, o durubdur Kamal Abdullayevin arxasında. Məhkəməyə verir, məhkəmənin cibinə pulu basır, məhkəmə göndərir ekspertiziyaya, deyir orada adamın var da o yoluna qoyacaq. Bax, mənim başıma bu da 1 il 4 aydır, bunlar bu oyun asır, qurban olub. Əməliyyat üçün eləmişəm 750-740 manat pul. Harada əməliyyat olmuşsun? Kamal Abdullayev adına klinik, uroloji mərkəzdə. Kanada əməliyyat olub, bir xəstəxanada yatmağıma görə verilib o çək mənə. Bax, məni o xəstəxanaya aparam, bu mənim ata əvəzi böyük qardaşımdır. Onu xəstəxanaya mən aparmışam. Deyib ki, mən həm o daşı çıxardacam, sizi kisəsindən həm də o əməliyyat eləyəcəm. Bu, götürüb əməliyyatı yadından çıxardıb, çirik kisəsəki daşı götürüb, tez olsun deyə. Sonra da bundan 11 dənə resept yazdırıb, 1100 manatda onu alıb təzlər. Öz də deyir, başqa yerdən alma, dərmanlar ancaq mənim aptekimdən alıb. Onun apteki harada yerləşir? Elə həmin xəstəxananın həyətində yerləşir, bacı. Öz xəstəxanasının həyətində yerləşir. İndi bu ayın 3-ü 4-ü mən Ali Məhkəməyə müraciət eləməliyəm. Mən buradan üzümü tuturam. Üzümü tuturam. Buradan prezidentimizə, lazımı burada Fikrət Məmmədova, mən üzümü buradan tuturam, lazımı orqanlara. Mən istəmirəm hökumətimizin adına, millətimizin adına xələl gətirən hansısa bir hərəkət edəyəm. Əgər Ali Məhkəmə mənim işimə düzgün baxmasa, cinayətkar cəzalanmasa, cinayətkar öz yerini tapmasa, cinayətkar yox, cinayətkarlar öz yerlərini tapmasa, mən Avropa Məhkəməsinə müraciət eləmək məcburiyyətində qalacağım.